Tbilisi Dövlət İncəsənət Akademiyasında Nizami Gəncəvinin yubileyi münasibəti ilə açılan sərgidə Azərbaycanlı və Gürcü rəssamların böyük şairin əsərlərindəki personajları əks etdirən rəsimləri nümayiş olunurdu. Cənab Prezidentin keçən müvafiq sərəncamına əsasən Nizamili çərçivəsində tədbirlər davam etdiriləcək. Bu il çərçivəsində Nizami Gəncəvin bir sıra əsərləri Gürcü dilinə tərcümə olunmuşdu və eyni zamanda ilin sonuna qədər Nizami Gəncəvə, Şotər Rustaveli paralelinə birgə buna dair elmi praktik konferansın keçirilməsi nəzərdə tutulur. Nizami ili çərçivəsində bir sıra tanınmış mədəniyyət və incəsənət xadiminə Nizami Gəncəvi 880 xatirə medalı təqdim olundu. Onların arasında məşhur Gürcü müğənni Vaxtan Kikabidze, Gürcüstanın sabiq mədəniyyət naziri Valeri Asetiani də var idi. Mən fəxr edirəm ki, bugün bu muzeydə 5 Gürcü xadimi dahi mütəfəkkir Nizami ordeni ilə təltif olundu. Ömrümüzün sonuna qədər bunu daşımağa hazırıq. Onu qeyd etmək istəyirəm ki, dahi Nizaminin sevilən əsərləri Gürcü dilinə çox gözəl tərcümə olunmuşdu. O cümlədən Leyli və Məcnun, Xasrov və Şirin və digərləri. Mən çox şadam ki, bizi böyük mütəfəkkir şair Nizami Gəncəvinin adını olan medalla təltif ediblər. Nizami yaradıcılığı nəinki Azərbaycanda, dünya mədəniyyətində vacib yer tutur. Biz Heydər Əliyev Muzeyində yeni möhtəşəm bir layihəyə başlayırıq. Biz birlikdə dünyaya Qafqaz incəsənətini nümayiş etdirəcəyik. Tədbir həm də Azərbaycan-Gürcüstan arasında diplomatik münasibətlərin 30 illiyinə həsr olunmuşdu. Bu il biz Azərbaycan-Gürcüstan arasında olan 30 illik diplomatik münasibətlərin yubileyi qeyd edirik. Və tədbir eyni zamanda bu yubiley çərçivəsində keçirilir və eyni zamanda bu il biz deməli 26 may Gürcüstanın müstəqil günüdür, Azərbaycanda 28 may. Deməli, bu iki gözəl tarix üstə düşür və bütün bu tarixləri biz bugün qeyd elədik. Azərbaycan Dövlət Filarmoniyası isə gənclərə dəstək layihəsinin Şuşa ili çərçivəsində Tbilisidə konsert proqramı ilə çıxış etdi. Şah İsmail Şəhmədoğlu, Günel Habil qızı, Mədəniyyət Xəbərləri.